Aprelin 21-də Bakı Ağır Cinayətlər Məhkəməsində Seçkilərin Monitorinqi və Demokratiyanın Tədrisi Mərkəzinin rəhbəri Anar Məmmətlinin məhkəmə prosesi keçirilib. Proses barədə vəkil Fariz Namazlı Kanal 13-ə açıqlama verib. O bildirib ki, Anar Məmmətliyə qarşı cinayət işinin qaldırılması qanunsuzdur. Anar Məmmədli barəsində ev qısnaqları səhv imkan tədbirinə seçilməsinə dair vəsadət təqdim etdik. Bəyanatda sandırdıq ki, Anar Məmmədli hələ cinayət başlanmadan həbs edilənə qədər bir neçə dəfə xarici ölkəyə gedib gəlib. Yəni, onun istintaqdan qaçıb gizlənmə niyyəti olmayıb. Həmçinin istintaq artıq yekunlaşıb. Yəni, cinayət işi sübutlara saxtalaşdırmaq ehtimalı yəni, ola bilməz. Məhkəmə bu məsələni təmin etmədi. Vəkil onu da qeyd edib ki, Anar Məmmətlinin dəmir barmaqlılar arasında deyil, vəkillərin yanında oturması, Vergilər və Maliyyə Nazirliklərinin yoxlama haqqını tərtib etmiş əməkdaşlarının şahid qismində məhkəmədə iştirak etmələr haqqında qaldırılan iki vəsadət qəbul olunub. Növbəti məhkəmə prosesi aprelin 28-də keçiriləcək. Qeyd edək ki, Anar Məmmətli 2013-cü ilin dekabrın 16-da həbs olunub. O, qanunsuz sahibkarlıq, vergidən yayınma, vəzifə səlahiyyətini aşmaqda ittiham olunur.